Son 16 il ərzində iqtisadi sahədə əldə edilmiş uğurların dünyada bərabəri yoxdur. İqaz xəbər verir ki, bunu Prezident İlham Əliyev deyib. Əgər varsa desinlər, götürsünlər statistikaya baxsınlar, hansı ölkə 16 il ərzində öz iqtisadiyyatını 3,4 dəfə artıra bilib. Ondan sonra yoxsulluq 50%-ə yaxın idi. İndi 4,8%-dir və daha da aşağı düşəcək. Çünki maaşlar, pensiyalar artır və artırılacaq. Müavinətlər də həmçinin. Xarici borc ümumi daxili məhsulun 17%-nə bərabərdir. Bu çox aşağı göstəricidir. İnkişaf etmiş bəzi ölkələrdə bu 100%-dan çoxdur. Amma ondan daha önəmli məsələ odur ki, valyuta ehtiyatlarımız xarici borcumuzdan 6 dəfə çoxdur. Yəni istəsək xarici borcumuzu bir ay ərzində sıfırlaya bilərik. Xarici borcu ödəmək üçün gərək bəzi ölkələrin valyuta ehtiyatları indikindən 50 dəfə artıq olsun. Prezident vurğulayıb.